Deməli, iç test nə ilə bağlıdır? İç testə diqqət etsəniz uşaqlar. İç testdə baxın vahidlərə bax. A number of people, women, very few of people. Görürsünüz tək və cəm isimlərdir və xəbərlərin kəmiyyəti. Yəni başqa ümumiyyətlə choose the correct variant testi ilə sizdən zaman testi soruşmurlar da, bunu tutun. Zaman testi soruşmurlar və yaxud choose the correct variant testi ilə sizdən logical bir test soruşmurlar, tərcümə testi soruşmurlar. Belə bir testdə aydın məsələ ki, biz artıq hamımızı bütöv cümlə halındadır ki, 100% ki, mübtəda xəbər uzlaşması təmin etməliyik burada. Bilirik ki, mübtəda xəbər uzlaşması necə oldu? Cəm mübtəda ilə cəm xəbər, yəni cəm isimdən, cəm şəxsdən cəm xəbər, tək şəxsdən tək xəbər olacaqdı və bizim tək xəbərlərimiz sonu s olan xəbərlər idi. Is, was, has, does və yaxud feillərin sonuna s artırılmış forma idi. A number of yadımızdaysa biz sizə a number of demişik, bir də the number of demişik. Demişik a number of plus cəm isim plus cəm xəbər, the number of plus cəm isim plus tək xəbər işlətmişik. Ona görə a number of gördük, cəm ismi gördük. Bizə cəm xəbər lazımdır. Həbbində cəm xəbərdir. Deməli, birinci variant üçün hər şey qaydasındadır. İkinciyə baxırıq. People. People insanlar deməkdir. Birincisi insanlar cəmdədir. Ona görə cəmdə olan xəbər tələb etməlidir. Amma distroun axırını s artırmaq onu təkdə işlətmək deməkdir. Təkrar edirəm. Feillərin sonunda s olanda o feillər təkdə qəbul olunur. Women bildiyimiz kimi qadınlar deməkdir. Qadınlar cəmdədir. Xəbərin kəmiyyəti də həmçinin cəmdə olmalıdır. Amma burada və tent burada cəmdədir. Ona görə bu da doğru qəbul olunmalıdır. Very few of people. Baxırıq bura, of-dan əvvəl few-dur. Few cəm isimlərlə işlənib, cəm xəbərlərlə işlənməlidir. Stace isə tək xəbərdir. Ona görə bu da öz növbəsində yanlışdır. Düzgün variantlarımız 1 və 3 olmalı idi. Gəlirəm ikinci testə. The man smoked cigarettes that he has a terrible headache. Uşaqlar, burada iki cümlənin ortasında that bağlayıcısını görürsünüz. Ümumiyyətlə, bağlayıcıların o dətlə birləşib bir bağlayıcı əmələ gətirən şeylər so that var, bir də saç that var. Unutmursunuz. So that, bir də saç that var. Unutmursunuz ki, saçdan sonra isim gəlməlidir. Sodan sonra normalda isim gəlmir. Yadımızdaydı o qaydada. Demişdim, sodan sonra isim gəlməz. Saçdan sonra isə isim gəlməlidir. Amma bura üçün bir dənə istisna vurgulamışdım ki, sodan sonra 4 dənə hal var ki, o zaman isim gələ bilər. Bunlar nələr idi? So much, so many, so little, so few-dan sonra isim gələrdi. Bax, bir dənə bu halda sodan sonra isim gəlir. İndi bura baxırsınız, cigarettes cəm isimdir. Cəm isimdir. Little yazmaq olmur. Article yazmaq olmur. Saçdan sonra many gəlməz. Saçdan sonra few gəlməz. Çünki yadımızdaysa mən sizə demişdim ki, much, many, little, few sodan sonra işlənər, saçdan sonra işlənməz. Bir dənə də misal üçün demişdim ki, saç, much məsələn, saçmalamaq deməkdir də. Elə oradan yadımızda qalsın. Ona görə bizim düzgün variantımız olmalıydı B variantı. Üçüncü testdə as soon as. Uşaqlar, as soon as bura qədərdir də. As soon as bağlayıcının qüvvəsi. Unutmursunuz. As soon as sadə zamanların uzlaşmasını təmin edir. İndiki sadə, indiki sadə, indiki sadə, gələcək sadə, keçmiş sadə uzlaşmasını tələb edir. Baxın, shot indiki zamanda ola bilər, realize indiki zamanda ola bilər, was living keçmiş zamanda uzlaşma pozuldu. Shot keçmiş zaman, axı shot 3 formada eynidir. Keçmiş zaman, keçmiş zaman forması. Elə cavabımız bu olacaqdır, amma hələ saxlayıram. As soon as dedik ki, sadə zamanların uzlaşmasıdır, amma have shot, nə bilim, had shot, deməli, bitmiş zaman olduğuna görə çıxır cavablardan. Okey, cavab qalır A, B ilə D variantı. İndi bu variantları tərcümə edirəm. Deyirəm ki, mən ön qapını örtən kimi mən anladım ki, açarı evdə qoymuşam. Ümumiyyətlə bir tərcümədə mış və ıb kimi tərcümə edirsinizsə, bilin ki, həmin hissə bitmiş zamanda olmalıdır. Mışla ıbın ingiliscə tərcüməsi bitmiş zamanlardır. Ona görə sadə zamanda olan left yox, bitmiş zamanda olan had left bizim doğru variantımız olmalıdır. Düzgün variant B variantıdır. Gəlirəm 4-cü testə. Uşaqlar, baxın, cavablarda feilin formalarıdır. Cavablar feilin formalarıdır. Feilin formaları deməli bu test ola bilər, mürəkkəb tamamlıq testi ola bilər, gerund testi ola bilər, feil sifət testi ola bilər, məstər tərkibi dərsi testi ola bilər və so feilini görürük. Yadımıza düşür ki, biz bunu mürəkkəb tamamlıqda öyrənmişdik ki, si feilindən sonra gələn feil ya tusuz, ya da ayıncılı olmalıdır. Əvvəla şəxsə və zamana görə dəyişə bilməz. Bax, bu iki forma zamana görə dəyişmək deməkdir. Ya tusuz, ya ayıncısız deyəndə tulu variantı da çıxır. Cavab qalır A ilə C variantı. Deməli, uşaqlar, baxın, görün, burada tekst əlavə etmə hissəsi var. Okey, burada var. Deməli, unutmursunuz. Bir var, lie, uzanmaq feili olur, lay, laying. Bunun ayıncılı forması isə olur lying. Sonra bir də
lay var uşaqlar. Birinci forması lay olan qoymaq fe'lidir. Bu olur late. Late. Dördüncü forması isə olur laying. İndi baxaq görək hansı məna lazımdır bizə. Deyək ki, biz gördük ki, o qəbir üstünə bir neçə gül dəstəsi qoydu. Onda siz düz yazmışsınız. Deyəsən A bəndi deyənlər vardı. Mən bayaq C variantı demişdim. Cavabımız A bəndi olmalı ki, qoydu. Bizə qoymaq fe'linin üçüncü forması lazımdır. Qoymaq da L-A-yıdır. Üçüncü forması olur, dördüncü forması olur laying, ing ilə. Cavabımız A bəndidir. Davam edirəm. Beşinci səslə why don't you want your friend to pour a glass of tea? Uşaqlar, baxın, deyirsən, niyə istəmirsən ki, bir stəkan çayı dostu özü süzsün? Dostunun özü. Uşaqlar, kimdir dostun? Odur. O neçənci şəxsi? Üçüncü şəxsi. Üçüncü şəxsdə qaliç əvəzləri himselfdir, herselfdir, itselfdir. Itself orta cinsdir. Yəqin ki, dostumuz orta cins daşqaya olmayacaq. Bizim dostumuz kişi cinsi və ya qadın cinsi olacaqdır. Ona görə biz ya himself götürəcəyik, ya da herself götürəcəyik. Doğru variant olacaq 1 və 3, yəni B variantı. 6-cı testdə a landlady is a woman from. Yaxşı, you rent, uşaqlar, woman insan anlayışıdır. İnsan anlayışı, burada biz nisbə əvəzlik yazırıq. Yadımıza salırıq ki, mən sizə demişdim ki, şəxs bildirən sözlərdən sonra siz nisbə əvəzlik yazırsınız. Feillərdən sonra bir də obyektal şəxs əvəzliklərindən sonra bağlayıcı əvəzliklər yazırsınız. Nisbə əvəzlikləri yazmamız üçün xüsusi qaydalar var idi. O qaydalar bizə deyirdi ki, insan anlayışından siz yaza bilərsiniz who, yaza bilərsiniz whom, bir də who-mu əvəz edə bilən that yaza bilərsiniz. Amma bir dənə də belə bir qayda var idi ki, who-dan və that-dən əvvəl sözlərində işlənməz. Ona görə who ilə that yazma şansımız qalmadı artıq onsuz da. Biz yazmalıyıq whom. From whom you rent a room. Tərcüməsi belə olur ki, ev sahibəsi sənin otağı kirayə götürdüyün qadındır. 7-ci testə gəlirəm. Possessive case, yeri çaldı. Bilirik ki, yeri çal həmişə özündən sonra isim tələb edir. Amma o halda apostrof s və s apostrofdan sonra, yəni yeri çaldan sonra isim gəlməz ki, yeri çal yer ifadə eləsin. Xüsusilə cümlələrin sonunda işlənir, yeri ifadə edir və yer bildirən bağlayıcılarla, istiqamət bildirən bağlayıcılarla olur da. Məsələn, at my uncle apostrof s, dayım gildən məsələn deməkdir. To the grocery apostrof s, nə bilim, baqqala deməkdir. To the baker apostrof s, çörək dükanına deməkdir. Yeri ifadə edir. Bu zaman orada isimsiz də ola bilər. Amma qalan hallarda isim mütləqdir uşaqlar. Deməli, Tom's applied. Axı, yeri çaldan sonra isim mütləqdir deyirik. Applied isə faildir də. Ona görə biri götürməyəcəyik. Take more than 5 minutes break. Görürsünüz, 5-dən sonra minutsu cəmdə yazıb ki, cəmdə yazmalıdır. Düz eləyibdir. Break-i də isim kimi işlədibdir. Fasilə mənasında. I stayed 3 nights at my cousin's. Uşaqlar, burada da problem yoxdur. My cousin apostrof s. Bayaq dediyimdə yer bildirən söz olduğuna görə cümlənin axırında işlənib və deməli gördüyünüz kimi hər hansı bir isim olmadan da yeri çal ifadə edə bilibdir. Dördüncüdə isə deyirik my sister's coming. Deməli coming burada feildir, amma biz vurğulayırıq ki, yeri çaldan sonra ismin gəlməsi mütləqdir, şərtdir. Ona görə bu doğru variant deyil. Gəlirik 8-ci testdə was. Uşaqlar, was'u görürsünüz, was'dan sonra feilləri made, asked, made, heard, seen. Yəni, məhsul növdə yazır da. Was üstə gələ participle to be plus participle to deməkdir. To be plus participle to da məhsul növ deməkdir. Unutmuruz uşaqlar, deməli, məhsul növdən sonra gələn feillər to olur. Ona görə mənə ikinci feili to yazmaq tələb olunur. Ona görə was made to rewrite düzgün variant olacaq. Cavabımız olacaq A variantı. Görürsünüz, bir dənə to variant A variantındadır. 9-cu test üçün deməli, a baby learns the meaning of words as are spoken. Ar xəbərdir uşaqlar, xəbər. Özü cəmdə olan xəbərdir. It heç vaxt isimsiz işlənməz, unutmursunuz. There heç vaxt isimsiz işlənməz, unutmursunuz. Deməli, birinci tərəfə mütləqdir ki, biz they yazaq. Later uses. Uses feildir. Biz feillərdən və sözündən sonra obyektal yazırıq. Və word sözünün obyekt halını yazırıq ki, burada isim onsuz da words'dür. Biz deməli, words'ü şəxs əvəzi kimi ifadə edirik. Word cəmdə olduğuna görə onu demlə əvəz edərik. Düzgün variantımız olardı D variantı və ya tərcümə də edə bilərik ki, deyir ki, uşaq sözləri they are spoken, yəni danışıldığı kimi öyrənir. Later uses them in sentences, sonra onları deyir cümlələrdə istifadə edir. 10-cu testə gəlirəm. Mary said she for 5 hours. Uşaqlar,
For 5 hours, deməli bitmiş, davam edib bitmiş zamanların zaman zərfini unutmursunuz. For'un olan vaxt periodları davam edib bitmiş zamanların zaman zərfidir. Burada da said var, o da bizə keçmiş zamanı çağrışdırır. Deməli, keçmiş, davam edib bitmiş, o da cavabımıza eləyəcək D variantı. Gəlirəm 11-ci testə. The judge interrogated the witnesses. Yaxşı, witnesses təklədir uşaqlar əvvəla. Təkdə olduğuna görə birinci getdi. Axı bizə cəm lazımdır. Çünki witnesses cəmlədir. Sonra uşaqlar interrogated keçmiş zamandadır. Keçmiş zamanda olduğuna görə 4-ü də çıxırsınız. Çünki burada simi indiki zamanda yazıbdır. Ona görə 1 ilə 4 bizim variantlarımız arasında ola bilməz. Digər cavablar isə zaman cəhətdən uyğundur. Yəni 2, 3 və 5-i doğru cavab olaraq qəbul etmək mümkündür. Gəlirəm 12-ci testə. All children ought. Ought-dan sonra to gəlməlidir də, bilirsiniz, hə? Ought-dan sonra to gəlməlidirsə, biz onda tuzsuz variantları çıxaq. Qalsın 2 dənə variantımız. Ya A olacaq, ya da D olacaq. Make an effort. Yadınızdaysa mürəkkəb tamamlatı belə bir qayda demişdim. Demişdim, make-dən sonra canlı gəldikdə feil tusuz, cansız gəldikdə feil tulu olur. Lısız, sızlı kimi də. Canlı tusuz, lısız, canlı tusuz, cansız, tulu olur. Uşaqlar, effort cəhd səy deməkdir. Cansızdır. Cansız, tulu işlənməlidir. Ona görə bu variantda silinir, düzgün variant olur D variantı. Effort cansız olduğuna görə. Gəlir candidate. Okay. Uşaqlar, burada only görəm mən. Only bilirsiniz ki, 3 dənə kəmiyyət bildirən sözlə işlənir də. A few, a little, bir də bəli, some'la işlənir. Düzdürmü? Few'nu çıxıram, many'ni çıxıram variantlar içindən. Ya a few ya da a little yazacağım. Onsa bir dənə isim var burada. Candidate. Aydın məsələ ki, kəmiyyət etibarları necədir? Cəmdədir. Cəmdə olduğuna görə a little yazmaq olması çünki yalnız sayılmayanlarla işlənir. Düzgün variant C variantıdır. The girl hurt her friend. Yaxşı uşaqlar, bu da görürsünüz cavablara feillərin formalarıdır. Ona görə də uşaqlar əvvəla talked olan variantı və talks olan variantları çıxıram. Çünki mən bilirəm ki, mürəkkəb tamamlıq daxilindəki feillər şəxsə və zamana görə dəyişmirlər. Ona görə bunlar çıxır. Baxırıq digər variantlara. Hurt deməli özündən sonra tusuz və ya ingili tələb etməkdədir. Ona görə bura to yaza bilmirik. Qaldı 2 dənə variant. Uşaqlar, ortada əndi görürsünüzsə, bilirsiniz ki, bu həmcinsdirlər. Həmcins olanda necə olurdu? Baxın, birinci ingili olanda ikinci də ingili olurdu. Birinci tusuz ingisiz olanda ikinci də tusuz ingisiz olurdu. Amma birinci tulu olanda artıq bir dənə tu ikisinə də aid olurdu. Yəni birinci tulu yazanda ikincini tusuz yazırdıq. Bax görürsünüz bura ingili yazdıqsa, talking yazdıqsa, deməli ikinci hərfi 100% ingili, telling olmalıdır. Düzgün variant D variantıdır. 15-ci testdə. Flat I'll rent should have at least 3 rooms. Deyir ki, mənim kirayələdiyim otağın ən azı 3 deyək, mənim kirayələdiyim mənim üçün ən azı 3 otağı olmalıdır. Deməli uşaqlar, bura yaza biləcək 1 2 3. 1 2 3. Nəyə görə? İnsan anlayışı deyil. İnsan anlayışı olmayandan which yazmaq olar. Onu dətlə əvəz eləmək olar. Yadımızdaysa who'yu, whom'u və which'i dətlə əvəz etmək mümkün idi. Bir də boşluq yazırıq. Mən bunu qeydlərinizə 100% gələn dəfə yoxlayacağım. Nisbə əvəzlik nə zaman ixtisar olunar ki, yerinə boşluq qoyular? Nisbə əvəzlik videodan yazacaqsınız. Nisbə əvəzlik o halda ixtisar olunar ki, nisbə əvəzlikdən sonra birbaşa mübtəda işlənsin. Bax görürsünüz, A ilə başlayıbdır, mübtəda ilə. Mübtəda ilə başlayıbsa, deməli burada nisbə əvəzlik ixtisar oluna bilər. Ona görə 1, 2, 3 hər üçünü doğru cavab kimi qəbul eləmək mümkündür. Biraz da xəttim qəşəkdir mənim. It is already 11 and he still the article he says by 12. Yaxşı. Burada bir still var zaman göstəricisi. Bir də by 12 var zaman göstəricisi. Yaxşı deyir artıq 11-dir. Still uşaqlar indiki davam edici zaman zərfidir. Unutmursunuz. Ona görə indiki davam ediciləri saxlayacağıq. Qalanlarını çıxacağıq. Cavab qalacaq A və Y variantları arasında uşaqlar. A və C variantları arasında, bağışlayın. By sözlə uşaqlar unutmursunuz. By sözlə 2 dənə zaman zərfi ola bilər. Çünki by sözlə hərəkətin bitmə vaxtını ifadə edir, yekunlaşma vaxtını, yekunlaşma sərhəddini və sadəcə 2 zaman formasında hərəkətin bitmə vaxtı bilinə bilər. Bu ya keçmiş bitmiş zaman forması ola bilərdi, ya da gələcək bitmiş zaman forması ola bilərdi. Keçmiş bitmiş variantlar arasında yoxdur. Gələcək bitmiş zaman forması var. Cavabımız olacaq C variantı. Heç vaxt by sözünün indiki bitmiş zaman forması yaza bilmərsiniz. Diqqətli olun. Yaxşı.
possessive case axtarırıq uşaqlar. Possessive case. Baxırıq, uşaqlar, yeri çaldan sonra isim gəlməlidir. 2 weeks. To-dan sonra wiki cəm yazmalıdır. Yazıbdır. Paid vacation, yəni ismi yazıbdır. Deməli, bu yeri çaldı. Bura baxırıq, never paid. Bax, görürsünüz, fail işlədidir. Halbuki yeri çalda bizə isim lazım idi. Bu cümlə səhv olmasa da yeri çal deyil. Sonra gəlin, boss wife, müdürün həyat yoldaşı ola bilər. Bu qalsın. The witness story, witness uşaqlar sözün köküdür. Bir dənə də S yazmalıydı ki, bu yeri çal olsun da. O S yazmadığına görə bu da səhvdir. Yəni düzgün variant 1 və 3 olmalıydı. The book is about the knight saved the England. Knight uşaqlar cəngavər deməkdir, insan anlayışıdır. Save də xəbərdir. İnsan anlayışı plus xəbər düsturumuz var idi. Ona görə düzgün variant D variantıydı. İnsan anlayışı plus xəbər demişdik. İnsan anlayışı hum plus mübtəda demişdik. İnsan anlayışı olmayanda isə demişdik ki, which yazın. Amma demişdik bunun hər üçünü əvəz edə bilərdi. Nə? That əvəz edə bilərdi. Variantlarda görürsünüz, that'i verə bilməyib. Yaxşı. Okay, uşaqlar, burada mistakes-i əvəz eləmişik. Mistakes səhv deməkdir. Cansızdır. Cansız D, hu ilə hum olsaydı çıxardım, yoxdur. Unutmursunuz, what ümumiyyətlə nisbə vəzih deyil. Bunu çıxa bilərik buradan. Sonra mistakes cəmdədir. Cəmdə də yazıblar. Problemi yoxdur. Baxaq görə, which were unforgivable, that caused him loss of friends, that his father never forgave them. Uşaqlar, cavabımız olsa 1-2 də. 1-2. Çünki deyir, onun atası onları heç bağışlamıyor. Hə, okay, şöyle burada dem artıqdır. Biraz tərcümədəndir. Deyir ki, həmin 7 ildə o atasının bağışlamadığı çoxlu səhvlər elədi. Belə demək üçün onları buradan çıxartmalıyıq da. Çünki uşaqlar, biz nisbə vəzi ilə nə iş görürük? Nisbə vəzi ilə biz bu nisbə vəzinin əvvəlki söz normalda bu cümlənin daxilindəki bir söz kimi qəbul eləyin də. Artıq heç nə qoya bilməz. Çünki bunu bura söz kimi yerləşdirəndə tamamlıq olur da. O heç vaxt bağışlamadı nəyi? Səhvləri. Düzdür? Tamamlığımız deməli səhvlərdir də. Bir dənə də tamamlıq olaraq dem qoysaq oraya artıq bir cümlə özü olacaqdır da. Ona görə dem orada düzgün deyil. Cavabımız 1 və 2-dir. Sonra uşaqlar, no'dan sonra unutmursunuz. No'dan sonra article gəlməz, of gəlməz, any gəlməz, article gəlmirsə another gəlməz. Unutmursunuz bunu. No'dan sonra article, any, another, of sözünüzü işləmir. Any silindi, another silindi, another silindi. Yaxşı, no other qaldı və burada isim yoxdur deyə hörü çıxırsınız. Çünki hördən sonra isim gəlməlidir. Belə ki, düzgün variant D variantıdır. 21-ci testdə uşaqlar hardly, when. Deməli uşaqlar, mən bura yazıram 3 dənə bağlayıcı. Bu 3 dənə bağlayıcını görəndə işimiz asanlaşır. Bir cümlədə gördünüzsə ki, hardly 3 nöqtə, yəni cümlənin bir yerində when, sonra scarcely 3 nöqtə when, bir də no sooner 3 nöqtə than. Bu 3 bağlayıcını gördünüzsə, bilirsiniz ki, uzlaşma artıq netdir. Bu uzlaşma keçmiş, bitmiş, plus keçmiş sadə uzlaşması olmalıdır. Keçmiş, bitmiş, plus keçmiş sadə uzlaşması D variantındadır. Gələlim 22-ci testə. He knew that she as her eyes read. Yaxşı uşaqlar, knew that keçmişdən danışırıq. İndikiləri çıxdıq. Çünki baş cümlə keçmişdədirsə, budaq cümlə keçmişdə olmağa məcburdur. Bir dənə cavab qaldı. Y variantı. Hər ikisilərdən keçmişləri saxlayacaq, indikiləri çıxacaq. Unutmursunuz, baş cümlə, birinci cümlə keçmişdədirsə, budaq cümlə mütləq ki, keçmiş zamanda olmalıdır. So much old villagers. Muchdan sonra bildiyimiz kimi sailməyən isim işlənməlidir. Villagers cəmdədir, səhvdir. Such a lot of işlənə bilərdi, sonra cəm isim və ya sailməyən isim işlənməlidir. Wave isə cəmdədir, hər şey qaydasındadır. Such a prize winner doğrudur. So many bowl of mulberries səhvdir, çünki so many-dən sonra cəm isim gəlməlidir. Bowl yox, bowls olmalıdır düzgün formada. Ona görə düzgün cavabımız 2 və 3 olmalı idi. They showed the first photographs in. Earth is in full view. Uşaqlar, in sözünüzü gördüksə, bizim yaza biləcəyimiz bağlayıcı onsuz da netdir. Y variantı. In sözündən sonra yalnız which yaza bilərsiniz. Yalnız və yalnız. Yəni, başqa heç nə deməyəcəm burayla bağlı. Uşaqlar, bu tip testlərdə isə mürəkkəb cümlənin birinci tərəfini yazıb, ikinci tərəfini bizdən soruşur. Diqqət edəcəyimiz qaydalar complete sentence testidir əslində burada. Çözdə correct variant yazıblar amma bu həmişə complete sentence başlığı ilə düşürdü. Diqqət edəcəyimiz qaydalar, mən sizə 4 dənə qayda yazdırmışdım. Demişdim ki, baş cümlə keçmiş zamandadırsa, görürsünüz keçmiş zamandadır. Budaq cümlə keçmiş zamanda olmalıdır. Bu indiki zamandadır. Silirəm. Okay.
Baş cümlə keçmiş zamandadsa bu da keçmişdə olurdu. Sonra demişdim ask, want to know, wonder və don't feillərindən sonra that bağlayıcı işlənməz. Baxın C bəndində that bağlayıcı işlənib deyə. Bu da səhvdir. Sonra demişdim ki when, what time, how long ago'dan sonra bitmiş zaman işlənməz. Bax burada bitmiş zaman işlədibdir, səhvdir. Və demişdim ki uşaqlar, cümlə hətta sual cümləsi olsaydı belə mürəkkəb cümlənin ikinci tərəfində nəqli cümlənin söz ardıcılığı olmalıdır. Nəqli cümlə isə mübtəda plus xəbər deməkdir. Amma D bəndə diqqət etsək, did köməkçi feilini gətirib ay mübtədasından əvvəl yazıblar. Halbuki bu sual cümləsinin söz ardıcılığıdır. Nəqli cümlənin söz ardıcılığı deyil. Ona görə bu da gedir, düzgün variant olur E variantı. 26-cı sesdə he knew that, gördünüz yenə knew that-lə başladı. Baş cümlə keçmiş zamandadırsa, budaq cümlədə indiki zamanda olan hər hansı bir variant görürsünüzsə, variantlar arasında sıxırsınız. Ona görə yenə cavabımız çox sadə E variantı qalır. 27-də. By tomorrow, bayaq dedi ki, by sözü ya keçmiş bitmişin, ya da gələcək bitmişin zaman zərfidir. Keçmiş bitmiş də var, gələcək bitmiş də var. Amma tomorrow da artıq gələcək zaman olacaq da, sabah deməkdir. Ona görə gələcək bitmiş zaman forması yazar, düzgün cavab olar C variantı, bəli. No one believes anything. Yaxşı, anything uşaqlar, deməli əvəzlikdir. Biz bura nisbi əvəzlik yazacağıq. Unutmursunuz da, şəxslərdən sonra biz nisbi əvəzlik yazırıq. Törəmələrdən sonra nisbi əvəzlik yazırıq. Amma what nisbi əvəzlik deyil. 2 ilə 4 variantlarımız arasında silinir. Bir də ikinci tərəfə baxırsınız, believe var burada. Believe isə uşaqlar feildir. Feildən sonra bağlayıcı əvəzlik yazılır. Bağlayıcı əvəzlik. Deyir, mən inanmıram onun dediyi şeylərə. Mən inanmıram uşaqlar. Bağlayıcı əvəzi necə tapırıq? Bağlayıcı əvəzi feildən sonra bağlayıcı əvəzi yazırıq, bunu bildik. Bağlayıcı əvəzi yazında bu tərəfə sual veririk, çatışmayan cümlə özünü bərpa edirik yerinə. She says, o deyir. Nə çatmır uşaqlar? Hansı sual çatmır? O deyir, o nə deyir? Düzdür? O nə deyir? Deməli, ikinci tərəfdə bizə lazımdır what. Ona görə düzgün variant olmalıdır 3 ilə 5. 2 yəni buna görə səhv olur. 1 səhv olur. Gəldik bura. Keçmiş zamanla başladı. Keçmiş zaman, indiki bitmiş zaman yazıb uzlaşmanı pozub. İndiki zamanla başlayıb keçmiş zaman yazıb uzlaşmanı pozub. Keçmiş zamanla başlayıb keçmiş zaman oldu. Cavabdır. İndiki zaman, indiki bitmiş. Heç vaxt uşaqlar, heç vaxt indiki bitmişi uzlaşmalarda istifadə eləmirsiniz. İndiki bitmişin uzlaşmalarda işləndiyi yeganə yer indiki bitmiş plus since plus keçmiş sadədir. Normal cümlədə, normal mürəkkəb cümlədə indiki bitmiş işlənir. Amma uşaqlar, uzlaşmalı cümlələrdə, uzlaşmanı demişim də sizə uzlaşma tələb edən bağlayıcılar mı olur? Məsələn, when uzlaşma tələb edən bağlayıcıdır, as soon as idi, while idi, if idi, till idi, until idi, after idi, before idi, by idi. Bunlar uzlaşma tələb edirdi. Since idi. Bunlar uzlaşma tələb edirdi. O uzlaşma tələb edən cümlələrdə since-dən başqa heç bir halda indiki bitmiş zaman formasını görməyəcəksiniz. Burada da keçmiş zaman var. Onda bu ikisini analiz edək. Əslində bu ikisi eyniymiş, analiz edək. Deyir ki, mən evə gələndə onlar mənə dedilər ki, o 1 saat əvvəl gedib. 1 saat əvvəl gedibsə deməli qısa hərəkətdir də. Uşaqlar, C bəndi ilə Y bəndinin fərqi nədir? Had left ilə had been leaving-də fərq odur ki, had been leaving, yəni to have been, has been, had been plus verb ing davam edib bitmiş zamanı. Yəni burada hərəkət də davam edicilik əlaməti də olmalıdır. Bax, evdən çıxdı, getdi. Burada davam edicilik əlaməti yoxdur ki, uzun hərəkət deyil. Ona görə davam edib bitmiş zaman yaza bilməli, sadəcə bitmiş zaman yazmalıdır. Düzgün cavab C variantıydı. Və 30-cu sesdə I won't tell you happens in the... Okay, inşallah. Görürsünüz burada nədən sonradır? Obyektlər şəxs əvəzindən sonraydı. Mən yenə bayaq dediyimə qayıdıram. Mən sizə demişdim ki, şəxslərdən sonra nisbi əvəzlik yazdırdı. İsimlərdən sonra ismi birləşmələrdən, törəmələrdən, əvəzliklərdən sonra nisbi əvəzlik yazdırdı. Amma unutmurdunuz, feillərdən sonra bir də obyektal şəxs əvəzliklərindən sonra bağlayıcı əvəzlik yazdırdı. Bağlayıcı əvəzlik yazında bu tərəfə sual verirsiniz. Heç sual verməmiş, görürsünüz cümlə birbaşa xəbərlə başlayıb. Onsa bağlayıcı əvəzlik yazında mən burada çatışmayan cümlə özünü bərpa eləməliydim də. Birbaşa xəbərlə başlayıbsa deməli çatışmayan cümlə özü elə mübtədaymış. Mübtədanın da 2 dənə sualı var. Kim, nə? Who, what. Cavablarda what götürəcək çünki feilimiz baş verməkdir. Kim baş verə bilməz də nə baş verə bilər? Ona görə düzgün variant Y variantı.